Bugündən etibarən orta təhsil müəssisələrində əyani tədris bərpa olunur. İlkin mərhələdə ibtidai siniflər, məktəbə hazırlıq qrupları, icma əsaslı məktəbə qədər təhsil qrupları əyani təhsilə cəlb olunublar. İbtidai siniflər üzrə əyani təhsilin iri şəhərlərdə, o cümlədən Bakı, Sumqayıt və Abşeronda həftədə 3 dəfə, digər bölgələrdə isə həftədə 4-5 dəfə olmaqla bərpası planlaşdırılıb. Təbii ki, əyani təhsilə keçid etsək də, lakin dərslərin təşkili pandemiya qaydalarına uyğun həyata keçiriləcək. Şagirdlərin hər biri bir nəfər olmaq partalarda yerləşdiriləcək və tibbi maskadan istifadə etməklərinə nəzarət olunacaq. Dezinfeksiya qaydalarına riayət edilir. Təhsil Nazirliyinin və Nazirlər Kabinetinin təsdiq etmiş qaydalara uyğun olaraq termometriyə ölçülür, yəni müəyyən edilir. Daha sonra dezinfeksiya olunur və xüsusilə də qeyd etmək istəyirəm ki, Təhsil Nazirliyinin xüsusi portalından QR kodlarla şagirdlər müəyyən edilir ki, və gün ərzində şagirdlərin sayı müəyyən edilir ki, neçə nəfər şagird məhz hərarəti yüksək olduğuna görə gün ərzində dərslərdə iştirak etməyibdir. Qeyd edək ki, artıq uzun müddət idi ki, ötən ilin 2 noyabr tarixindən tədris və təlim-tərbiyə prosesi distant formada həyata keçirilirdi. Xatırladaq ki, fevralın 1-dən sonrakı müddətdə isə 5-ci, 9-cu siniflərdə təhsil alan şagirdlərin tədrisə ənənəvi qaydada cəlbi barədə qərar veriləcək.